Salam, pərvətiniz xeyir olsun. Asnun mətbəxində hər birinizi sıxlaş gördüm. Bu gün sizlə yup yumşaq, çox ləzzətli ballı tort reseptini paylaşacağam. İlkcincə yağlı kremini hazırlayıram. 250 qram kərə yağını ağaranadək çalıram. Ağar yağın içərisinə karamel əlavə edib, yağla karamel qarışıb tək tərkib olana dək çalıram. El krem hazırdır, soyuducuya alıram. İndi isə bişmiş krem hazırlayıram. Bir ədəd yumurtanın üzərinə yarım stəkan şəkər tozu, 2 yemək qaşığı un əlavə edib, topa olmayacaq şəkildə qarışdırıram. yaşımın üzərinə bir stəkan süd əlavə edib, lamb xodda olan ocağın üzərinə yerləşdirirəm. Mişmiş kremi hazırdır. Ocaqdan alıram. Başqa qaba əlavə edib, üzərini stres filminə örtürəm. Ülük halda olan mişmiş kremini yağlı kremin içərinə hissə-hissə əlavə edib, tək tərkib olana dək çalıram. Hazır olan kremi soyucuda gözlədirəm. 100 qram kərə yağına 3 yemək qaşığı bal əlavə edib əridirəm. Üzərinə 2 çay qaşığı soda əlavə edib köpürənədək qarışdırıram. bu yaxdan alıram. 4 ədəd yumurtaya yarım stəkan şəkər tozu əlavə edib qarışdırıram. Ərittiyim yağı qarışdıraraq yumurtanın içərisinə əlavə edirəm. 5 stəkan unu əlavə edib ilk öncə qarışdırıb sonra yumşaq xəmir olana dək yoğururam. Yoğurduğum xəmiri uzunsov formaya gətirib, pündələrə ayırıram. Hər pündəyi eyni şəkildə istədiyim böyüklüyə gələnədək yayıram. Qayıdırım yuxarıları, soba listinə yerləşdirib, boşqabla dairə kesərək üzərində çəngəllə dəliklər açıram. Bütün yuxaları eyni şəkildə hazırlayıram. Gördüyünüz kimi yub yumşaq yuxalar oldu. Qoçların kənarlarından çıxan istələri blenderın köməkləyi ilə ovunta halına gətirirəm. ojların aralarına krem çəkərək üst üstə yığıram. Ovuntuları tortun üzərinə və kənarlarına səpirəm. Üzərinə buc üzrə pudra şəkəri ilə bəzəyərək təxminən 1 saat soyucuda gözlədirəm. Amma vaxtınız varsa, yaxşı olar ki, bir gün soyucuda gözlətməyiniz lazımdır. Kəsib servis edirəm. Hazırlayacaq hər kəsə uğur olsun. Yeni videolardan xəbərdar olmaq üçün zil butonuna açmağı, videolarımı yaxınlarınızla paylaşıb mənə dəstək olmağı unutmayın. Sağ olun.